Salam dəyərli izləyicilərim, bu dəfə də mən sizlərə Malakan üsulu ilə kələm şorbasının hazırlanmasını videosunu paylaşacağım. Bunun üçün bizə gördüyünüz kimi deməli kələm, kök, duz və şəkər tozu lazımdır. Burada mən 1 ədəd 2 kiloqramlıq kələmdən istifadə edirəm. Bunun üçün 2 ədəd kök götürmüşəm. Gördüyünüz kimi çox böyük ölçüdə də deyillər. Duz və şəkər tozundan istifadə edəcəm. Kələmi ilk öncə təmiz yuyuruq və gördüyünüz şəkildə bu cür olduqca çox nazik şəkildə doğramaq lazımdır. Kimə necə rahatdırsa o cürdə doğraya bilərsiniz. Kələmi 2 yerə bölüb və ya 4 yerə bölüb. Baxın, burada 4 hissəyə bölmüşəm və içəri hissəsindən doğrayıram ki, bu cür daha da nazik alınır. Olduqca nazik doğramaq lazımdır. Artıq kələmlərimizin hamısını doğradım. Baxın, gördüyünüz kimi çox incə, çox gözəl, nazik şəkildə doğranılır və bunları hamısını doğradıktan sonra tökürük qabımızın içərisinə. Sonra da keçirik kökümüzə. Kökü ya rəndənin çox xırda gözündən rəndələyirik və ya baxın, gördüyünüz bu alətdən varsa bununla bu cür nazik, uzun sov şəkildə doğrayırıq. Kökümüz də gördüyünüz kimi çox incə, nazik şəkildə doğrandı, uzun sov şəkildə və indi bura mən 1 xörək qaşığı duz və 1 çay qaşığı şəkər tozu əlavə edib bunları yaxşı-yaxşı qarışdıracağım. Şəkər tozunu bunun deməli mayalanması üçün əlavə edirik və yaxşı-yaxşı əlimizlə ovuruq. Hamısını qarışdırırıq ki, şəkər tozu, duz, kök, kələm, yəni bütün ərzaqlarımız hamısı yaxşı-yaxşı qarışsın. Ərzaqlarımızı bu cür yaxşı-yaxşı qarışdırırıq. Baxın, artıq azacıq bir qədər suyu da çıxıb və bunun üzərinə bir dənə nimçə qoyuram və sizə necə rahatdırsa balonun içərisində su da qoya bilərsiniz. Mən çaydanın içərisində su, yəni çaydan su ilə doludur və bunu qoyuram bu ağırlığı. Bu 3 gün ərzində bu cür kələmimiz qalmalıdır. Amma 3 gün müddətində gündə 2 dəfə olmaqla qoyduğumuz bu çaydanı, nimçəni götürürük. Ya oxlovla və ya taxta qaşığın arxa hissəsi ilə. Baxın, gördüyünüz kimi bu cür 4-5 yerdən dəlik açırıq. Bunu eləmək mütləqdir. Həm pis qoxu gəlməmək üçün, həm də ki, kələmin tərkibində olan qazı çıxması üçün, yəni bunu eləmək mütləqdir. Bu cür eləyib təzədən nimçəni və çaydanı qoyuruq ki, ağırlıq qalsın və öz suyunu buraxsın. Artıq 1 saat keçib, baxın, gördüyünüz kimi kələm bir qədər öz suyunu buraxıb, amma 3 gün müddətində bu cür qalmalıdır. Artıq 3 gün keçdi və kələmimizin üzərinə qoyduğum nimçəni, ağırlığın hamısını götürürəm. Qeyd etdiyim kimi bu 3 gün ərzində gündə 2 dəfə olmaqla mən kələmlərin deməli orta hissəsində 4-5 yerdən taxta qaşığın arxa hissəsi ilə və ya oxlov vasitəsilə dəliklər açmışam. Baxın, gördüyünüz kimi izləri də qalıb. Baxın, bu cür, yəni bunu eləmək, yenə də deyirəm, yəni mütləqdir. Və indi 3 gün keçdiyi üçün kələmin suyu da artıq çıxıb və bunları bir dəfə də yaxşı-yaxşı qarışdırıram və bankalarımıza və ya balonumuza doldururam. İndi məndə burada az olduğu üçün mən balaca bankalara yığacağım kələmlərimizi. Sizdə bir qədər çoxdursa balona da yığa bilərsiniz. Turşumuz çox dadlı, ləzzətli və eyni zamanda xırçıldılıdır. Turşumuzu bankaya yığdıqdan sonra kələmin öz suyu ilə bankalarımızın ağzını doldururuq və qapağını bağlayırıq. Məndə balaca bankalar olduğu üçün, yəni rezvalı bankalar olduğu üçün daha doğrusu rezvalı qapaqla bağlayacağım. Qapaqlarını əgər çox hazırlasanız, balona yığsanız, onda mütləq rezin qapaqla qapağını bağlayın. Ya soyuducuda saxlayın,
Əgər soyuducuda yeriniz yoxdursa, onda mütləq sərin yerdə bunları saxlaya bilərsiniz dəyərli izləyicilərim. Gördüyünüz kimi çox asan başa gələn, eyni zamanda dadlı, ləzzətli turşumuz alındı. Bir həftəyə artıq hazır olacaq, nuş edə bilərsiniz. Bu qədər dəyərli izləyicilərim. Əgər videomu bəyənilirsə, like etməyi və kanalıma abunə olmağı unutmayın. Sağ olun.